2020-ci ilin aprelin 1-dən icbari tibbi sığorta haqlarının toplanmasına başlanılacaq. Əmək müqaviləsi və ya mülki hüquqi müqavilələrlə işləyən vətəndaşlar həmin məbləği əmək haqlarından ödəməli olacaqlar. Hüquqşünas Şəhriyar Həbilov 2020-ci ildən əmək haqqından tutulmalar və onların məbləğinin hesablanması qaydalarını açıqlayıb. Gələn ildən əmək haqqından bu tutulmalar olacaq. Gəlir vergisi, məcburi dövlət sosial sığorta haqqı, işsizlikdən sığorta haqqı, icbari tibbi sığorta haqqı. İcbari tibbi sığorta üzrə sığorta haqqı məbləğləri aşağıdakı kimi hesablanacaq. Dövlət sektoru və neft-qaz sahəsində əmək müqaviləsi əsasında çalışan şəxslərin əmək haqqının 8000 manatdan yuxarı hissəsinin 0,5%, 8000 manata dək isə 2% məbləğində. Özəl sektorda çalışanlar, mülki hüquqi müqavilə əsasında işləyənlərin əmək haqqından 8000 manata dək hissəsinin 1%, 2021-ci ildə isə 2%, 8000-dən yuxarı hissəsinin isə 0,5% məbləğində icbari tibbi sığorta haqqı tutulacaq.